Almaniyanın ZDF telekanalının əməkdaşlarının Azərbaycanlı həmkarları ilə birlikdə işğaldan azad olunan ərazilərə baş çəkmək niyyətində olmaları barədə xəbər saytlarında məlumat yayılıb. Lakin Alman jurnalistlərinin niyyətlərində qərbə olan onların həmin ərazilərə rəsmi Bakıdan xəlvəti, kənar yollarla keçmək istəməsidir. Almaniyanın ölkəmizdəki səfərliyi məsələyə münasibət bildirib. Ə, in Deutschland haben wir əm ein sogenanntes öffentli televizya kanalıdır. Dövlət kanalı deyil. Orada azad jurnalistlər fəaliyyət göstərirlər və əgər hansısa jurnalist harasa səfər etmək istəyirsə, onlara dövlət qurumları yaxud səfirlik icazə vermir. Yəni onlar bizdən icazə almırlar, məlumat vermirlər. Biz də bu barədə mətbuatdan eşitdik. Xəbərimiz yoxdur. wenn diese Journalisten eine Reise in